Avrasiya Millətlər Assambleyası və Rusiyanın LifeFit Beynəlxalq Humanitar Fondu tərəfindən təşkil edilən festival sentyabrın 30-dan oktyabrın 3-ünədək Bakı şəhərində keçiriləcək. Layihənin Azərbaycan tərəfdən həm təşkilatçısı Heydər Əliyev Fondu, tərəfdaşı Bakı Kitab Mərkəzidir. BMT-nin himayəsi altında UNICEF-in dəstəyi ilə keçirilən festivalın mətbuat konfransında məlumat verilib ki, Avrasiya materikinin ədəbiyyat üzrə LifeFit Festivallar Festivalı 98 ölkə üzrə 5 milyard əhalinin yaşadığı geniş bir ərazini əhatə edir. 2018-ci ildə Rusiyanın Soçi şəhərində keçirilən 3-cü Avrasiya materikinin LifeFit Festivallar Festivalında 27 ölkədən qatılan 170 yazıçısı arasında Azərbaycan yazıçısı Varis Yolçev qalib olub. Qaydalara uyğun olaraq növbəti festival qalibin vətənində təşkil olunduğundan bu il tədbirə Bakı ev sahibliyə edəcək. Konfransda qeyd olunub ki, festivalda materik ədəbiyyatının nüfuzlu nümayəndələrinin iştirakı Azərbaycan ədəbiyyatının inkişafına da töhfə vermiş olacaq. Keçiriləcək ədəbiyyat forumları, dəyirmi masalar, kitab sərgiləri, ustad dərsləri gənc yazarların peşəkar kimi formalaşmasında da əhəmiyyətli rol oynayacaq.